Medical Media təqdim edir. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Hər vaxtınız xeyir olsun deməsəm olmaz, yenə efirdədir, yenə də eyni vaxtda sizin görüşünüzə gəlmişik. Mən tək deyiləm, Elyar, səni də xoş gördük. Xoş gördük Zəhra, səni də salamlayıram, tamaşaçıları da salamlayıram. Əslində biz hər zaman söz veririk və söz verdiyimiz vaxtda da eyni vaxtda, eyni məkanda buradayıq, amma yenə də bol-bol xəbərlər gətirmişik. Bu arada tamaşaçılarımızın da keçmiş bayramını təbrik edək, çünki bilirik ki, bayramıydı, bu neçə günlərdə evdə oturduq. Bayrama görə. Yaxşıca dincəldik. Bəli. Qısa olsa da, amma yenə də dincəlmək imkan tapdıq. Əsas odur tapdıq. Bəli. Dənizə gedə bilirsən, əsas odur. Yox. Sən dəniz istəmirdin. Sən dedin ki, mən dənizə getmirəm. Hovuz istəyirdin. Bəli. Mən dənizi sevmirəm. Gedə bildin hovuza? Yox, gələ ki, gedə bilməmişəm. Hə, inşallah gələn həftələrdə gedərsən. İnşallah gedər. Gedərsən. Amma Zəhra, yenə aləm deyək bir-birinə. Yenə show biznes nümayəndələri dayanmır, amma məni çox sevindirir bu hal. Bəzən insanlar yayda xəbərlərin azlığından şikayətlənirlər. Amma bu aralar belə deyir, show biznes əhli elə bil ki, pandemiyada 2 il sakit dayanmağın acısını yay, qış çıxırlar bu aralar. Etiraf eləyənlər ki, bəzi məqamlar var ki, gizli saxlamışlar, artıq onu etiraf ediblər. Çox söhbətlər var əslində. Mən istəyirəm ki, anonslara baxaq, qoyu tanışlar da tanış olsun. Ondan sonra burada anonslar. Anonslarımızı izlədik, anonslarımızdan da gördüyünüz kimi həftə yenə də rəngarəng xəbərlərlə bol olub, amma heç fasilə vermədən, vaxt itirmədən keçirik müzakirəmizə. Mənim ən çox xoşuma gələn mövzu bu oldu ki, Mətanət İskəndərli etiraf elədi ki, mədəsini kəstirib. Nəhayət. Amma anlaya bilmirəm, niyə yalan danışır. Nəhayət. Bax, bu əslində tamaşasını aldatmaq deməkdir. Bunu əvvəlcədən deyə bilərdi, hansı ki, hər kəs onsuz bilirdi ki, bu əməliyyat olub. Niyə məhz bunu gizlətdi? Amma maraqlı məqam bilirsən nədir? Mənə bir şey heç vaxt da anlaya bilmirəm, bu mənə çatmır ki. Sən gedirsən bir həkimin yanına və bu həkimi pul vermirsən və yaxud da müəyyən bir məbləği ödəyirsən. Hı-hı. Və sən bilirsən ki, sabahsın ki, bu həkimi reklam eləmək məcburiyyətindəsən. Nə üçün müxbir sənə yaxınlaşıb sual verəndə ki, mədənizi kəstirmisiniz deyirsən, yox, yox, yalan söhbətdir, kim deyir ki, mən mədəmi kəstirmişəm? İndi burada bilinmir də niyə bunu gizlədir, yəni səbəb bilinmir. Bəlkə də ola bilsin, birinci fikirləşib niyə reklam eləyim, ikinci də fikirləşib ki, bəlkə də onu lağa qoyarlar ki, hə, Mətəli İskəndərli getdi əməliyyat olunur. Əslində Mətəli İskəndərli səhnə adamısa, ən azından bütün bunların hamısını nəzərə almalıdır ki, əməliyyat da ola bilər. Yeri gəlsə, kökəlmək də lazımdır, artıq çəki də lazımdır, artıq çəkin atmaq da lazımdır. Amma buna görə kompleks eləmək məncə lazım deyil. Məncə də kompleks eləmək lazım idi və bu həkimlə danışanda bilirsən ki, sən bunu reklam eləmək üçün çıxıb bir yerdə etiraf eləyəcəksən ki, mən mədəmi kəstirmişəm. O nə idi? Sonra həkimlə yayılan bir video nə idi ki, bəli, mən mədəmi kəstirmişəm və özümü çox həkimin adını qeyd edib sonradan. Əslində, həkimlə birlikdə yayılıb videosu. Onda bəlli məsələdir ki, saxlayıb izlədi. Birdən belə deyib ki, yəqin həkim dedi ki, bəs mənə də lazımdır, bəs reklam lazımdır, müştərilərim gəlsin. Yəqin Mətanət İskəndərli düşünüb ki, yox, həkimə deyərəm ki, yola verək getsin bu halı, amma görüb alınmır. Ya da ödənişi deyib verəcəm, ödəniş eləməyib. Reklam qarşılığında bu etiraf edir. Sonra görüb ki, ödəniş eləyə bilmir, qoy eləmə reklam belə yaxşısın. Bəlkə də planlı bir reklam olub. Planlı bir susmalar olub. Onsuz da hər kəs bilir əməliyyat olduğunu və gözləyib, hər kəsin indi sonradan maraqlıdır ki, görəsən, bunun həkimi kimdir? Amma indi heç nəyə gizlətmək mümkün deyil, fikir versən eylər. Yəni, kimsə istəyirsə plastik əməliyyatını gizlətsin, bu heç cürə mümkün olmur. Yəni, bir yerdən o xəbər sızır ki, bu insan plastik əməliyyat elətdir. Axı, mən sənə demişdim, nə qədər gizli əməliyyatlar eləsələr də, orada olan həkimlər var.
Yəni birinci növbədə odur. Yəni orada məlumat sızması mümkün deyil. Ki, ən azından həmin an xəstəxanada görən hansısa bir başqa bir pasiyent ola bilir ki, onlar bir də baxırsan ki, sosial şəbəkələrdə sayt, Instagram səhifələrinə bunu yazırlar və ya da Facebook səhifələrinə bunu yazırlar ki, biz filan xəstəni burada gördük. Hətta bir dəfə bizim də başımıza gəlmişdi, mən adını çəkməyəcəm. Bir məşhur müğənni və xalq artistinin əməliyyat elətdirdiyi, xəstəxanada gördüklərini və əməliyyat elətdirdiklərinlə bağlı mənim özümə Instagrama bir yazı gəlmişdi, yazmışdılar və sonra mən bunu araşdırmışdım, həqiqətən də görmüşdüm. Öyrənmişdim ki, bu əməliyyat elətdirib həmin müğənni, kişi müğənnisi idi bu, plastik əməliyyat elətdirib. Yox, bunun adını çəkməyim, çünki ola bilər ki, araşdırma eləyərlər, nə eləyərlər, həmin insanın özünə görə adını çəkməyim. Çünki mənbəni satmaq heç də yaxşı bir iş deyil ona görə. Amma sonra həmin müğənni yenə də inkar elədi, amma həkimi də etiraf elədi, hər kəsə çıxıb danışdı ki, bəli, bizim klinikada bu plastik əməliyyat olunubdur. Yəni, ən azından ora gedəndə istər bəziləri var ki, həftə sonları gedirlər ki, az adam olsun, onları görən olmasın, amma yenə də qaçış olmur bu məqamla. Mümkün deyil. İstərsəniz ora gedəndə, hansısa bir vətəndaş görə bilər, falan müğənni deyil bu, hə, bura niyə gəlib görəsən? Başlasın, istər-istəməz diqqət çəkir və ona görə də gizlətmək lazım deyil. Əslində, belə yalan danışmaqla yenə də deyirəm, özlərini gözdən salırlar. Burada... Məncə də yalan danışmağa heç bir ehtiyac yoxdur. Mədədi kəstirmişsiniz, özünüz təbii olun, arıqlayıb bilməmişsiniz, mədə kəstirmişsinizsə bu ən normal. Arıqlayamamışsınız, arıqlayamamışsınız da, nə olar ki, indi gözünüz doymaya bilər, o da normal bir şeydir. Amma... Yəni, bəzən iştaha güc gəlmək olmur. Şəxsən, mən özümdə heç vaxt iştahıma güc gələ bilmirəm. Mən hər zaman hər istədiyi yeyirəm. Ola bilər insan necə deyim, dadlı yeməkləri xoşlayır, şirniyyatları xoşlayır və iştahına güc gələ bilmir. O da gedir plastik əməliyyat vasitəsilə bu istəyinə nail olur. Yəni, bu normal bir haldır. Niyə bunu kompleks eləyirlər? Hətta sənət adamını, səhnə adamını bunu kompleks eləməyə qəribədir. İndi hər kəs sənin kimi deyil də, o boyda yiyərsən, amma ki... Çək almayasan, o normal bir şeydir. Amma sən nə edirsən indi? Bax, mənə qarğı şey eləyəcəklər, bundan sonra başlayacağım kökəlməyə. Doğrudan köçəlsən nə edirsən? Mən heç vaxt kökəlmirəm. Yo, birdən köçəldim də. Kökəlsəm? Abartı dərəcədə köçəldim. Yox, ac qalmağı bilirəm. Yəni, yemək üçün ürəyə gedən insan deyiləm. Düzdür, dadlı yeməkləri sevirəm, şirniyyatsız ümumiyyətlə qala bilmirəm. Amma özümə stop deməyi də bacarıram. Yəni, əməliyyat masasında əyləşərsən? Yox, əyləşmərəm. Qorxursan? Ha. Çünki mən bir dəfə əməliyyat olmuşam və o narkozdan mən bir gün ayılmamışam ondan sonra. Burun əməliyyatından sonra mən bir gün narkozdan ayılmamışam. Ona görə çox qorxuram bu burun halda. Burun istədiyin kimidir yoxsa? Bəli. Çox... Ən azından mən harasa gedəndə hər kəs məndən burun əməliyyatımı soruşur. Əvvəlki burnu bəyənmirdin? Yox. Nə deyirlər ki, sən qıraq? Heç kim heç nə demirdi. Yəni, bu günləm heç kim heç nə demir axı. Amma ən azından insan özü bəyənmədiyi nəsə varsa, məncə o kompleksinə xilas olmalı. Hə, birinci özün bəyənmədiyin üçün deyək, kəstirdin. Və mən hamıya onu məsləhət görəm. Kimsə deyəndə burnu əməliyyat edir, mən deyirəm, get elə. Yəni, ən gözəl əməliyyat odur. Mən biləm ki, Zəhra hansısa bir sual xoşuna gəlməyəndə dəftəri götürür. Dəftəri götürür ki, baxsın da nə mövzulara, başqa mövzulara toxusun. Ona görə mən dəftəri götürdüm, elə artıq dəftərə baxırdı. Amma mən o sualını sona qədər cavablandırdım. Əslində, mən sənə belə bir şey deyim də, insanlar arasında şov zamiyasını qoya bir kənara, insanda hər kəs burun əməliyyatı elətdir. Elə bir deyərdim ki, 20% xanımlar əməliyyat elətdirmir, onlar da kimisində təbii, balacadır, kimisində ki, qorxur, qorxusunu eləmir ki, indi bax, görsəsən deyirsən, mən qorxuram, artıq qorxuram. Sadəcə, mənim maraqlı ki, bu xanımların hamısının burnu bir-birinə bənziyir. Çünki onların, məncə, həkim seçimləri o düzgün olmur. Yəni, bəzi xanımlar var ki, bəzi həkimlər var ki, onlar heç vaxtı o standart burunlara qaçmırlar. Mən şəxsən öz əməliyyat eləyəndə həkimə demişdim ki, mən o qədər burun əməliyyatı istəyirdim. Həkimə deyirdim ki, burnumu elə standart o burunlardan. Hamı bilsin ki, mənim burnum əməliyyat olunub. Amma mənim həkimim bunu eləmədi. Sonradan da mən ona çox təşəkkür edirəm ki, eləmədi bunu. Amma sənə deyim, show biznesi sayısız hesabsız xanımlar burun əməliyyatı eləyir. Amma fikir versən, sonra onlar dəyişirlər ikinci səfər, hətta üçüncü dəfə burun əməliyyatı eləyənlər var. Üçüncü dəfə. Hətta yəni ki, bəyənmirlər, ya da ki, keyfiyyətlə alınmır da o burun. Məncə də bəzilərində olur, nə bilim, nəfəs alma problemləri yaranır, bəzilərində olur. O, hamının bir vaxtlar standart bir burun elədiyi forma var idi ki, bütün burunun ximikçəyi deyilən bir şey var, onu çıxardırlar və sonradan burun başlayır da əyilirdi o tərəfə, bu tərəfə. Yəni, ona görə bir çox sənət adamları var ki, onlar ikinci, üçüncü dəfə əməliyyat elətdirib. Hətta Fatimə Fətəliyeva ikinci dəfə elətdirdi bu yaxınlarda. Sadəcə bir sənə maraqdır, Zəhra. Bax, burun əməliyyatını başa düşdük.
hamısı birbirine bənzədir. Göz əməliyyatı elətdirirlər, o da bənziyir. Müəyyən liposaksiya əməliyyatları var ki, o qədər eyniləşdiriblər ki, artıq məsələn şəhərdə gedəndə baxırsan hamı birbirinə o qədər bənziyir. Yəni ayırd edə bilmirsən. Hətta insanlar belə bu formadadılar. Yəni sənət adamlarını qınayırıq, amma doğrudan da şəhərə çıxanda baxırsan ki, qızların hamısı standart formadadılar. Bu axır necə olacaq? Nə hansı yaşdan sonra bu əməliyyatlar müəyyən fəsadlar verəcək? Məncə bir dəfə eləyirlərsə, ümumiyyətlə o insan ömrünün axırına qədər onu düzəltməlidir ki, o fəsad necə nəzərə çatmasın. Mən elə gəlir. Çünki bir çoxları var ki, biz eşidirik ki, nələrsə sonradan o ilk effektini itirir, sonra təzdən gedirlər. İndi yaşlaşandan sonra onların kimində real olub-olmadığının şahidi olacaq ən azından. Məncə də. Ən azından xanımların gələcəkdə övladları olanda köhnə görünüşləri ilə dünyaya gələcək o övladlar. Onu da bilinəcək ki, bu əvvəl necə olur. Təsəllə sonra övlad böyüyür, baxır çabuk, sən mənim anamsan. Bəs mən necə bu formada dünyaya gəlmişəm? Təsəvvür eləyirsən. Yəni, bunu təsəvvür eləmək belə həqiqətən də çox çətindir. Çünki insan istər-istəməz həmin övladı təsir edəcək ki, bu həm anamdır. Rühəngiz Müsəvi çox gözəl xırdalıqlarla bu mövzunu incələdi, danışdı, bütün fikirlərini bildirdi. Amma xanım həqiqətən də çox doğru dedi ki, yəni bu nədir, gedirsən harasa, baxırsan hamı eyni bədən quruluşunda, üzlər eyni, yanaqlar eyni, hamının yanaqları doldurma eyni formada, gözlər dedir tülkü göz. Bütün xanımlar istər deyil müğəllimisi olsun, istər gənc xanım olsun, istər şəhərdə gördüyümüz adi evdar xanımlar olsun. Eyni formadadılar hamısı bu dəqiqə. Artıq bəylə də birbirinə bənziyir. Amma bir məqam da var, mən bu sualı sənə verim, Eliyar. Deyirlər ki, bəylərin zövqü dəyişir və bəylər o formada xanımları xoşlayırlar. Əslində, mənim şəxsi bir fikrimə əsasən desəm, yəni əsaslanaraq desəm, mən təbiliyi daha çox sevirəm. Mən düzəltmə şeyləri xoşlamıram. Amma gəl belə deyək, bir dənə təbii xanım geçsin yolun bu kənarından, bir dənə o düzəltmə xanım geçsin yolun o bir kənarından, hansına dönüb baxacaqsınız? Amma bir dənə məsələ var da, yəni təbii... Operatorlarımız da cavab verirsiniz. Təbii, tam istədiyim kimi olsa, təbii ki, təbiiyə daha çox. Hətta mən çoxlu makyaj var ya, abartılı makyaj. Mən onu belə sevmirəm. Yəni, bax, indi baba səsən, maşallah, səndə məsələn makyaj tamaşlasa da əminəm ki, bəyənilər o qədər yerindədir ki, abartı bir şey yoxdur. Amma şəhərdə, məsələn, çıxırsan o günün o sitisində, makyaj belə tökülür üzərindən. Axı, nə məcburdur? Həqiqətən, elə bilirsən ki, bunlar hansısa çəkilişə gedirlər və yaxud da toya gedirlər. Efir onu tələb eləyir. Təbii ki, efirə sadə olduğun kimi çıxa bilməzsən, efirin müəyyən qaydaları var ki, işıq vurur üzə, müəyyən şeylər var ki, o baxımdan makyaj lazımdır, amma normal dərəcəsində. Amma real həyatda sən parka getmirsən. Dəniz kənarına gedirsən, makyajla gəlir. Dənizə belə makyajla gələnlər var, sən təsəvvür edirsən. Hətta dəniz kənarı bülvara gəzməyə çıxanda hündür, daban ayaqqabı ilə çıxanlar belə var. Mən onlara baxanda həqiqətən çox təəccüblənirəm ki, necə insan dəniz kənarı parka gəlib, gəzməyə gəlib və hündür, daban ayaqqabı da gəlibdir bu. Yəni, adama çatın, bülvara insan gəlir gəzməyə, düzdür, yəni normalda elə görmüşükdə. Hər kəsin getdiyi yerlərdən bir bülvar, ki, hansı ax şəhər olsun, bülvar olsun. Hamı gəlir orada, kitabında gəzib orada insanda necə zövq alıb bilirlər onda, mənə çatmır. Mənə də o çatmır, həqiqətən. Yəni, sən hava almağa gəlmirsən, biraz gəzirsən ki, gəzinti olsun sağlamlıq baxımından. Yoxsa gəlib kitabında mini ətəkdə orada gəzmək, yəni buna ayaq tapa bilmirəm. Heç bir mənası yoxdur. Və eyni zamanda, hə, o sualımı tamamlayayım ki, real təbiliyi mən sevirəm. Yəni, düzəltmə, o düzəldilə liposaksiyanın müəyyən nahiyyələrini mən elə şeyləri sevmirəm. Yalancı paxlavalar, bu dəqiqə şəhərdəki xanımların haradasa məncə bir 60%-ini çıxırsan ki, hamı ideal bədən quruluşundadır. Yalancı düzəlmə paxlavalar, sanki bunlar bütün gün idman zalından çıxmırlar. Çox maraqlı, burun bap balaca, yanaqlar nə boyda, Rühəngiz xanım demişkən də gözlər tülkü göz. Hamısında eyni dedim. Və saçlar da qaynaq. Amma digər ki, özlərindən görünə aparırlar. Bəli. Sanki bunlar dünya gözəlidir. Ola bilsin ki, bunlardan yoxdur. Ola bilsin ki, müasir dövrün gözəllik standartları tamam dəyişib. Mən bu fikirlə razıyam. Yəni, əvvəlki kimi o standartlar qüvvədə deyil, yəni dəb deyil. Amma ən azından hər şey çərçivəsində olmalıdır. Necə deyirlər, yaxşı, burunu da kəstirə bilərsən, dodaq da bəzən düzəltdirə bilərsən, yanaq da düzəltdirə bilərsən.
Amma o bədən formasını heç cürə başa düşə bilmirəm. Yox, təbii ki, insan əgər ehtiyacı varsa, bax, məsələn, sən desən ki, mənim burnumda müəyyən, yəni xoşlamadığım bir tərəf varsa, indi elə bir zaman edəcək ki, onu düzəldirsən və sən ürəyin istədiyin kimi görünürsən. Artıq özünə əminlik yaratmısan. Yəni sən belə artıq razısan, mən belə daha yaxşıyam. Yəni sənə xoşdur bu. Düzdür. Amma bir də var ki, onu abartı eləsin. Yəni istər dodaqdan söhbə gəlsin, o dodağı artıqlamasın, abartı eləyənlər var ki, yəni dodaqları belə qalır. Yəni o istər-istəməz qıraqdan da gülüşə, yəni insan baxır, gülür ki, bu nə dodaqdır. Ən azından hətta biz bəzi tədbirlərdə, toylarda olanda şov biznes nümayəndələrini özümüz də görürük ki, necə qonaqlar, yəni yerdə oturanlar, o bəzi xanımlar necə ələ salırlar orada bədən quruluşlarına görə. Yəni mən dəfələrlə şov biznes toylarında, günlərində olanda bunu şahid olmuşam ki, bəylərlə o eyni masada oturduğum bəylər necə hamını bir-bir ələ salırlar orada. Çünki ələ salması vəziyyətə gətirir özlərini. Həqiqətən çox abardılmış formadadır. Ona görə də əziz xanımlar, bizi deməsəm olmaz izləyən bizim daimi izləyicilərimiz. Mən əminəm ki, siz elə deyilsiniz, elə eləmirsiniz. Nə eləsəz də abart eləməyin. Hər şey öz qaydasında və çərçivəsində olsun. Elyar, söhbətimizi yarımçıq kəsməliyik, çünki reklamların vaxtı çatdı. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı. Uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı. Uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Reklamları izlədik və davam edirik. Və məncə bir müddət sonra hamısı gedib yenidən plastik əməliyyat elətdirib, həmin o düzəltdirdikləri o abartılmış omba quruluşundan xilas olacaqlar. Çünki hətta mən eşitmişəm bir neçə müğənni var ki, bu yaxınlarda yenidən onu əvvəlki formasına qaytarmaq üçün və o elətdirdiyi şeyləri geri qaytarmaq üçün plastik əməliyyat elətdirib bir neçə xanım müğənni var. Birazdan səsi çıxarar yoxsa? Çıxar yəqin ki səsi. Sən çıxarasan? Yox, mən çıxarmayacağım, çünki mənə bir dost kimi deyilmiş bir söhbətdir və mən yəni bəzən elə olur ki, dost kimi deyilmiş bir söhbətləri çıxarda bilmirsən. Mən sənə deyim, sən sonra deyərsən. Yəni fərqi nədir ki? Yəni sən heç nə, yaxşı fikirdir, bunu deyəcəm sənə. Əsas olsun, sənin dilindən eşitdim. Yəni mən deyirəm. Efirdən sonra qulağıma deyərsən. Danışarıq biz burada. Biz hardan hara gəldik? Mətanət İskəndərlinin plastik əməliyyatından, daha doğrusu plastik yox, məndə kiçiltmə əməliyyatından gəldik, çıxdıq hara. Səni inandırım. Vatamaşasılar da bizim bu halımızı hər dəfə görəndə, özləri bəlkə də biz başımız qarşı mövzuya, özləri deyilə ki, bunlar başlayırlar hansı mövzular. Gəldilər, getdilər hara. Və əminəm ki, onlar da baxıb bizim bu duruma, bizim gibi gülürlər, təbəssümlə qarşılayırlar. Biz neyiniyə? Biz dedikodunu sevirik. Dedikodu deyir ki, siz də bizə qulaqsız. Amma qeybət elədi ki, başladın qurtarma bilmirsən. Dedikodu məlumatınız olsun. Əlbəttə, indi bu bitən bir şey deyil. Yəni, amma məncə Mətanət İskəndərli bundan sonra yenə plastik əməliyyat elətdirəcək. Ehtiyac var əslində. Əslində, arıqlayandan sonra ehtiyacı olacaq. Tam da arıqlamayayım, o sənə deyim. 15 kiloqram çək atdıq mı deyir, amma heç hiss olunmur. Yox, əgər əməliyyatda başlayıbsa, tam arıqlamaq, əvvəlki Mətanət İskəndərli, bir neçə illər bundan qabaq ki, o imici istəyir eləsin. Yəni, amma o imici eləmək üçün də mən düşünürəm ki, sayısız hesabsız əməliyyatlar eləməlidir. Çünki müəyyən yerlər var ki, onlar getməlidir. Bəncə də. Yəni, yəqin ki, o istədiyi çəkini atandan sonra necə deyirlər, bu yaxınlarda mən Nurlan Əzizbəylinin açıqlamasında görmüşdüm. O deyir ki, mən 60 kiloqrama düşməliyəm. Amma mənə elə gəlir ki, 60 kiloqrama düşsə o hədsiz dərəcədə arıq olar. Yəni, 60 kiloqram, hazırda 66-dır deyəsən çəkisi. Əslində, boya uyğun çəkidə qalmaq məncə daha məqsəb uyğundur. Çünki mən hər zaman bunu belə eşitmişəm. Nurlan Əzizbəyli o qədər dəyişib. Yəni, mən əsə qorxuram ki, xəstəliyə yoxdur, Allah uzaq eləsin. Əsəcə, mən bilmədim, mədəsini tam kəstirib, yoxsa müəyyən hissəsini kəstirib. Zəhra, yəni ki, tam kəstirib ki, bu vəziyyətdədir. Çox sürətlə çək atır. Yəni, bu, yəni deyirəm, sağlamlığa ziyandır. Yəni, birdən-birə belə orqanizm, yəni çəkinin getməsi məncə ziyandır. Məncə də ziyandır. Yəni, insan bu dərəcədə arıqlamağı, hətta deyir ki, bu son deyil, bundan sonra da arıqlayacaq. Bundan sonra da nə arıqlayasan? Yenə deyirəm, boyu bilməm nə qədər Nurlan Əzizbəylinin, yəni boyuna uyğun. Məsəl üçün, mənim boyum 1.72-dir, mən düşünürəm ki, mənim çəkim maksimum özü, yəni 75-74 olmalıdır.
ki bunun üzerinde de çalışıram hal-hazırda. Özünde görsün de yani. Yani eləyər mədək çirtmə elətdirməsə də. Yox, elətdirməmişəm, heç vaxt elətdirmərəm. İdman sağlamlıqdır. Məncə də insan yəni idmanla arıqlamağı həqiqətən bacarmaq lazımdır. Və yeməyini fikirləmək lazımdır. Məncə də. Ən əsası odur, təbii ki, az. İnsanlar var ki, düşünürlər ki, dietadadırlar. Pəhrizdədirlər. Və pəhrizi bunlar düşünürlər ki, gün ərzində yemək yeməsinlər. Gün ərzində bir dəfə yeməklə sən pəhriz saxlaya bilmərsən. Bu mümkün deyil. Bəs necə saxlayırlar pəhrizi? Bax, sən indi əslində sənə yad bir mövzu, sən maşallah yeməklə heç aran yoxdur, yəni heç aran yoxdur. Səhər yeməyi mütləqdir. Aha, mən səhər yeməyi yemirəm. Səhər yeməyi mütləq və günorta. Heç günorta da yemirəm. Günorta da yeməlisən axşam saat 6-ya qədər. Yəni əslində az-az yeyir, sənə deyən yoxdur ki, bir boşqa yeməyi doldur, hamısını yeyir. Yəni o lazım deyil. Az-az yeyir, amma saat 6-ya qədər. 6-dan sonra çərəz yeyə bilərsən, nə bilim, yəni az-az. Meyvə yox əslində, meyvə də olmaz. Meyvə 6-dan sonra bəzən deyirlər yemək lazımdır, amma yemək lazım deyil. Ən gözəli pomidordur, xiyardır, zeytun yağını da tökürsən, pendirlə qəşək yeyirsən, o da olur sənin üçün axşam yeməyi. Amma mən nə edirəm? Səhər kofemi içirəm, günorta çox nadir hallarda nəsə yeyərəm, axşam isə otururam qəşəng yemək yeyirəm. Mən əminəm ki, dietoloqlar artıq mənə iş başvurusu, dillər demiş, işlə bağlı mənə təşkilər edəcəklər. O qədər də dərinləməsi, dərinliyi ilə çatdırdım ki. Amma mən idman eləmək lazımdır. Və su içmək lazım. Su içirsən gün ərzində. Çox içirəm su, xətsiz içirəm. Yəni, bilmirəm nə qədər, çay ümumiyyətlə içmirəm. Yəni, mən çay içmək, ümumiyyətlə yayı qışı məndə belədir. Böyük bir dənə fincanım var, otururam o fincanımı, doldururam, qoyuram ora, bir qurtum içdim, söv, çay məhv olur, gedir. Gün ərzində neçə litr su içirsən? Heç bilmirəm həqiqətən neçə litr içirəm, amma içirəm. Ən azı 3 litr içməlisən. O artıq içə bilməzsən axı 3 litr. İçmək olur. Məncə içmək olmur. Olur, zəri olur. İnan ki, olur. Bilməm. Düzdür, kimsində ürək bulantısı yaradır. Onun üçün də müəyyən limondur, nanədir, onu qarışdırırsan suyun içinə. Litr yarı, amma insanın vaxtı çatmaz axı o qədər su içsin, qutarsın. Niyə vaxt çatmır ki? Mən şəxsən vaxtı çatmır. Azan kimi gedib şirniyyət yediyinə, suyu tök fincana, keçə rahat içdə. Nə var ki, olur? Nə bilim, yəni mənim vaxtım həqiqətən çatmaz. Bəzən fikirləşirəm ki, mənim heç meyvə yeməyə də vaxtım çatmır. Meyvə də olar təbii ki, amma az, hər şeydən az. Çox olmaz, abartılmaz. Məncə də insan yeməyi yeməlidir, hər şey yeməlidir, amma az-az yeməlidir. Ona görə də... Ax çörəyi çıxartmaq olar rasionundan, qida rasionundan. Ax çörəyi ümumiyyətlə lazım deyil. Əgər çörəksiz bacarmışsa, keyfiyyətli qara çörəklər var. Yəni, rəngsiz, yəni rəngləndirmədən qara çörəklər var, onlardan yeyə bilərsiniz. Biz bunu nəyə görə əslində danışırıq? Əslində bu pəhriz verişi, dietoloq verişi deyil. Bəli, həkim verişi deyil. Həkim verişi deyil, amma sizin sağlamınız baxımından, o lazımsız əməliyyatlara girməkdənsə ən gözəli sağlam qidalanın ki, sağlam bədən deyir, sağlam ruh olur. Məncə də ən yaxşısı sağlam. Çünki o cür əməliyyatların geci, tezi bir fəsadları çıxır onsuz da. Mütləq. Və biz Mətanət İskəndərlidən gəldik pəhriz məsləhətlərinə, su içməklərə, hər bir məsləhətləri verdik. Mətanət İskəndərli mövzusunu məncə burada bağlayaq. Çünki biz danışdıqca danışacağıq. Mətanət İskəndərlinin də gözünə qatdıq Rühəngiz Müsəvini. Rühəngiz Müsəvi mənim çox sevdiyim bir xanımdır. Çox gözəl xanımdır. Çox gözəl xanımdır. Və xanım o qədər əsəbləşmişdi ki, bu açıqlamanı verəndə deyirdi, heç kim məndən inciməsin, amma mən deyəcəm. Heç kim məndən küsməsin, amma mən bunları etiraf edəcəm. Yəni, bunu deyə-deyə-deyə-deyə, ürəyində nə söz qalmışdı, hamısını açdı, dedi. Və ən maraqlısı nə idi, deyir, yadınızda da bir vaxtlar kirpi jurnalı var idi, orada karikaturalar var idi. İndiki sənət adamlarının və bəzi müğənnilərin, bəzi küçədə gördüyüm o əməliyyat eləyən insanların hamısı o karikatura yoxşuyur. Çox maraqlı bənzətmə idi, amma Rühəngiz xanım o qədər əsəbləşmişdi ki, bu bənzətməni belə dedi ki, onlara oxşayır, amma özü deyir ki, mən heç vaxt eləmərəm plastik əməliyyat. Mən o qədər gözələm ki, mənim heç bir plastik əməliyyata ehtiyacım yoxdur. İnsan özünü bu qədər sevməlidir ki, özündə heç bir plastik əməliyyata ehtiyac duymasın məncə. Duymasın. Öz güvən başqadır da. İnsanda hər zaman öz güvən olmalıdır məncə də. Sənin də öz güvənin olmalıdır ki, özünə güvənəsən və ona uyğun da hərəkət edəyəsən. Məncə özgüvən olmalıdır və eyni zamanda insanın özündə cəsarət olmalıdır. Ola bilər artıq çəki bir az alırsan, amma cəsarət toplayıb onu atmağı da bacarmalısan. Zəhra, ümumiyyətlə bizim cəmiyyətdə cəsarət problemi var. Məncə cəsarətdən çox səbirsizlikdir. Səbirsizlik də var, amma cəsarət də var. Mən bunu nədə yoxlamışam. Bilməm, sən şəhər sorğuların olubmu insanlarla? Yox, olmayıb. Olmayıb. Mən təcrübəm əsasən deyim, yəni dəfələrlə olmuşam şəhər sorğu. İnsanlarda bir sənə var. Məsəl üçün, yaxınlaşırlar ki, hə, nə mövzudur, nə çəkiliş edir. Siz deyirsən ki, məsəl üçün, mövzumuz budur. Məsələn, hansısa bir müğənniyə, yerli müğənniyə kimi qulaq alırsan. Məsəl üçün də yəni,
Yox, mən heç mə qulaq asmıram. Aa, yadıma düşdü, mən bu yaxınlarda Texnofestivalda olmuşdum. Texnofestivalda bəzi sujetlər hazırlamalı idim orada. Və o, ən azından hazırlamaq üçün bu sujetləri mən yaxınlaşmalı idim oradakı insanlara, ziyarət eləyənlərə bunları soruşmalı idim. Təsəvvür etsəm, o qədər 3 gün mən o qədər bir qəribə hallarla rastlaşdım ki, orada. Danış görüm, həmən yaşadığını yaşamsan. Demək, mən yaxınlaşıram insanlara, mən insanlardakı həqiqətən də bu kompleksi başa düşə bilmirəm də. Bax, yaxınlaşıram insanlara. Mikrofonu uzadan gibi, yox, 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 məni çəkməyə. Yaxınlaşırsan, hansısa bir qıza nəsə soruşmaq, qız belə, yox, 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 tələsirəm, tələsirəm. Yəni, bu nə deməkdir, tələsirəm nə deməkdir? Və yaxud da yaxınlaşırsan kimi belə, yox, valideynlərim bilmir, mən bura gəlmişəm, məni çəkməyin, məni göstərməyin. Sonra gəlir, onu silin, mən düşdümsə onu silin, bu sözümü çəkməyin. Çox qəribə bir hallarla rastlaşırdım mən orada. Eləsi də olur, eləsi də olur. Mən dəfələrlə bu kimi hallarına şahid olmuşam, yaşamışam yəni. Eləsi də olur ki, məsələn, danışmır, sonra deyirsən, yaxınlaşır ki, nə mövzudur? Deyirəm ki, bəs mövzumuz budur, budur. Hə, başlayır danışmağa. Çəkmə, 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 nə qədər çəkirsən? Mən niyə yaxınlaşmışam? Deyirəm, qardaş, ay xanım, bəs çəkilişə lazımdır. Mən belə neynirəm, mənə mövzum üzümə deyirsən, kameraya danışmaq lazımdır. Bu da bizim işimizdə, yəni sizin fikrinizi almaq istəyir. Yox, yox, mən kameraya danışa bilmərəm, yox, mən çaşaram, mən danışa bilmərəm. Deyib gedirlər. Yəni, bizim bu, nəyə görə bu misalı çəkdik? Özgüvən yoxdur insanlarda, kompleks var. Başa düşürsən, yəni kameraya qarşı kompleks var. Yəni düşünürlər ki, qaraqdan bəlkə pis görünər, gülməli alınar. Amma elə deyil. İnsan, bax, xaricilərdə niyə görürük? Bax, dəfələrlə sorğular görürük, maraqlı sorğular keçirirlər. Çox maraqlı sorğular olur, amma yaxınlaşırlar, bizdən eləmək olmaz. Yaxınlaşırlar insana, hətta stop kadrsız eləyirlər. Yəni, kadrla girirlər danışa-danışa. Hə, nədirsə sual, hə, cavab verir, çıxır. Bilir, cavab verir, bilmir, deyir ki, bəs mən onu daxilə danışa bilmərəm, çıxır, gedir. Səmimi bir ortam. Ay, çəkmə. Hətta elə sonra ki, danışdırmışam, bax, çox şeylər var, yadıma düşdüksə deyəcəm sənə. Deməli, danışdırıram, danışıq qutarıq, sonra gedir ki, mən orada desəm düzgün nəsə söz demədim, onu vermədən nə olar, evimdə problem olar, nəmin kimsə deyir ki, yoldaşım görər. Yəni, belə hallarla rastlaşırıq. Ona görə də nə bilim, yəni, bilmirəm, bizim bu cəmiyyətdə bu kimi məsələlər düzələcək, düzəlməyəcək. Mən o festival ərəfəsində həqiqətən də çox gülməli hallar olurdu. Baxırsan ki, məsəl üçün, kimsə gəlib, çünki orada çox rahat bir ortam yaradılmışdı. Məsəl üçün, qızla sevgilisi, oğlan, sevgililər gəliblər, oturublar otluğun üstündə, əllərində hansısa bir şirələri, oturublar onu içməyə, yaxınlaşıb nəsə soruşursan, belə, ayo, bizim vaxtımız yoxdur danışmağa, biz danışa bilməliyik, vaxtımız yoxdur. Vaxtı yoxdur, orada nə gəzirsən? Oturub otluğun üstündə yiyirlər, içirlər, nələrsə eləyirlər, amma deyil, yox, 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 bizim vaxtımız yoxdur danışmağa. Amma haqlarını yiyə bilmərəm, bir 15 nəfərdən ən azı 4 nəfəri adamı suallar var, yaxınlaşan kimi deyirlər ki, bu vaxtda danışarım, danışırlar və cəsarətlə danışırlar. Hətta artıqlaması ilə danışırlar və gedirlər. Mən o insanların qarşısına başlayıram. Və o danışanların daha çox, məndə də o hallar olurdu. Kimsə yaxınlaşır, dəhtdə özü deyirdi ki, istəyirsin, mən danışmaq istəyirəm, festivalla bağlı fikirlərimi demək istəyirəm. Və çox gözəl danışırdı. Bu danışanlar da kimlər idi? Yeni yetmə yaşda olanlar. Hiss edirsən ki, necə deyim, 11-ci sinifdə oxuyur və yaxud da məktəbi bu il qutarır və yaxud da neynir. Onlar o qədər gözəl danışırdılar. Texnologiya ilə bağlı elə sözlər deyirdilər, elə maraqlı fikirlər bölüşürdülər ki, onlar da olur. Orada həqiqətən, amma daha belə sənin yetkinli yaşına çatmış, sənin o daha belə olgun, daha çox danışa biləcək, istedada, savada malik olduğunu düşündüyün insanlar onu eləmirdilər. Eynən, tamamilə razıyam sənə, Zəhra, həqiqətən də elədi. Amma nə deyə bilərik? Yəni... Ona görə mən demək istəyirəm, heç də heç vaxtın medianı qınamayın ki, küçə sorğuları olmur, insanların fikirlərini hansısa bağlı bir sujetlər hazırlanmır. Çünki bunu eləmək bizdə çox çətindir. Çox çətindir, həddindən artıq çətindir. Hər hansı bir mövzu haqqında biz şəhər sorğusu eləndə biz əziyyət çəkirik. Operatorda, müxbirdə, istərsən, mən özün yaşamışsan, əziyyəti görmürsən, mən onu dəfələrlə yaşamışam və o necə əziyyətli bir şey olduğunu bilirəm. Düzdür. Hətta hərdən o qədər təngə gəlirsən, deyirsən, mən gedim bir tanıdığım 2-3 dənə adamı gətirim, qoyub bu cavabı versinlər, mən istədiyim cavabları alın bu insanlardan, bunu yekunlaşdırım, ərsəyə gətirin, bu bitsin. Yəni, insan bəzən o dərəcədə yorulur. Bir danışdı səfə dedim, bir də yadıma düşəcək. Elə bir insanlar da olur ki, həqiqətən mənə çatmır da bizim bu insanların düşüncə tərzi. Yaxınlaşsan, salam eləyəcəm, belə baxır, belə baxırlar, gözdən süzülüb gedirlər. Yəni, biri, mən də onu həmin anda indi yumorist tərəfdən yanaşıram ki, bəs dedim, salam verirdim də, yəni. Ona belə cavab verməyib gedirlər, düşündə zərə. Yəni, çox agresiv reaksiya verənlər olur. Niyə agresiv? Yəni, mən təhqir etmirəm, yaxınlaşım, birinci salam veririk. Təbii ki, bu bizim gözümüzü açandan biz belə görmüşük. Salam, dalınca öz fikrimizi çatırmacaq. Salam verirsən, adamın üzünə belə baxır, sifət eləyir, çıxır, gedir.
Allah'ın bir salamını verdi sonuna da. Bəli, çox agresiv insanlarla rastlaşdığımız hallar olur ki, məncə bu mövzunu da burada bağlayaq. Məncə bağlayaq. Birazdan verişimiz bitəcək. Eliş bitəcək. Biz hələ iki dənə mövzunu başa vurmamışıq. Bu arada bir az fasilə verib Moody's-ə təşəkkür edirəm. Bizim bu gözəl fincanlarımız üçün, su qablarımız üçün və Moody's-də yeni yay kolleksiyaları var. Xanımlar və bəylər evlər üçün gedib yararlana bilərlər. Moody's Qış Parkının yanında yerləşir. Mən də gözləyirəm. Hələ ki gözləyirəm. Hələ ki gözləyir Elyar Moody's-dən öz fincanını. Saç və makyajıma görə Elnurun komandasına Etaja təşəkkür edirəm. İsiyə və Natavana çox sağ ol deyirəm. Və digər təşəkkürüm isə Adel mağazasındadır. Adel mağazasında çox gözəl kolleksiya gəlibdir. Yəni ən yeni kolleksiyaya heyran qalacaqsınız. Həm rəngarəng, həm gözəl ziyafət geyimləri, gündəlik geyimlər çoxdur. Xanımlar gedib yararlana bilərlər. Eyni zamanda endirimlər də var. Bu da sizə gözəl malları istədiyiniz qiymətdə əldə etməyə kömək olacaq. Nə gözəl, nə gözəl. Təşəkkürlər bitdisə mövzumuzə davam edə bilərik bizə. Bəli, bu deməkdir ki, Elyarın təşəkkürü yoxdur. Buyur Elyar. Zəhra, çox qısa bir reklamamız var. Reklamlar. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Reklamlar bitdi, biz sizə davam edirik. Mən düşünürəm ki, gündəmə bomba kimi düşəcək bir xəbərdən var. Başlayaq. Hansıdır bu xəbər? Ki, əslində iki xəbər var, hansı ki, iki həmin o məşhurlar haqqındadır. Amma bəlkə Namiq Qaraçuxurlu Aygün Kazımova. Wow. Namiq Qaraçuxurlunun o müsahibəsini çox bəyəndim. Yəni, mən də çox bəyəndim və hətta təkrar-təkrar oxudum. Əslində, tam səmimi bir açıqlama olub. Tam səmimi açıqlama oldu. Çox gözəl etiraflar elədi, amma etiraflarını tam da eləyə bilmədi məncə. Tam eləyə bilmədi, düzdür. Bəzi suallara tərəddüddən cavab verirdi, amma yenə də Aygün Kazımova ilə bağlı. Ümumiyyətlə, Namiq Qaraçuxurlu hara gedirsə, hansı verilişə getsə də, hansı müsahibəyə getsə də, neynəsə də ona Aygün Kazımova ilə bağlı bir dənə sual verilir. Nə savabı və nə günahımdır? Yəni, bu əslində çox suallar yaradır əslində. Amma bir müddət əvvəl demişdi ki, savabımdır. İndi maraqlıdır, niyə təzədən neçə müddət sonra belə bir? Yəqin ki, illər keçdikcə fikri dəyişir. İnsan ən azından bir neçə il düşünürsən, sonra fikrini dəyişirsən, sonra başqa düşüncələrdə olursan. Amma belə bir cavabı da oldu ki, müsahibədə, əsləmaşarsalar, deyib ki, 60 yaşıma qədər, hətta 60 yaşımda bir film, özüm haqqında bir film çəkəcəm, həmin filmdə bütün hər şeyi danışacağım və indi biz 60 yaşına qədər necə gözləyək? Namiq Qaraçuxurlunun hazırda neçə yaşı var? Bir 40-dan çox yaşı 40-dan var. 40-dan çoxdur. 40-dan, dedi hazırda 40 neçə yaşım var dedi və bir 20 il gözləmək lazımdır. 20 il gözlə ki, Namiq Qaraçuxurlu Aygün Kazımova ilə yaşadıqları haqqında məncə bunu gələcək nəsir media nümayəndələri işıqlandıracaq. Bizə bu 20 il ərzində bunu gündəmdə saxlayıb aparmaq qalır. Biz də bu anı xatırlayıb, deyəcək ki, zamanında Zəhra ilə, deyəcəm, deməsə olmaz layihəsindən bu haqda danışırdı və bunun üstündən 20 il öpür. Biz bu mövzu ilə bağlı nə oyunlar çıxartmışıq, nə gündəmlərə mövzular vermişik. Nə qalma qaldı müsahibələr. Mənim yadımdadır ki, yeni ayrılan Ərəfədə Namiq Qaraçuxurlu ilə Aygün Kazımovanın ümumiyyətlə aralarında o necə deyək bir məqam var idi ki, bir-birləri ilə bağlı, bir-birlərinə qarşı çox aqressiv idilər, bir-birlərinə çox belə danışmırdılar, danışanda aqressiv danışıq açıqlamalar verdilər. Hətta bir dəfə yadımdadırsa Aygün Kazımovanın öz bağ evi ilə bağlı bir açıqlaması var idi ki, o gündəmə necə bomba kimi düşmüşdü ki, deyirdi mənim bağ evimi Namiq Qaraçuxurlu alıb əlimdən, bu mövzu da var idi, bu qalma qaldı uzun
müddət davam elədi. Və həmin ərəfədə mən hər iki müğənnidən müsahibə almışdım. Namiq Qaraçıxurlu ilə biz o qədər səmin bir söhbət eləmişdik ki, həqiqətən də mən heç düşünmürdüm ki, Namiq Qaraçıxurlu o sualları cavablandırar. Amma mənim o bütün suallarımı Namiq Qaraçıxurlu cavablandırmışdı. Və hətta orada şəxsi həyatı ilə də bağlı, mənim o xanımı ilə də bağlı suallarım olmuşdu ki, onu da cavablamışdı orada. Və ondan sonra Namiq Qaraçıxurlu'nun o tip müsahibəsi heç olmamışdı və heç vaxta o mövzularla danışmamışdı o mövzularda. Amma həmin ərəfədə Aygün Kəzimova ilə də mənim eyni mövzuda bir müsahibəm olmuşdu və mən həm belə qalırdım ki, bilmirdim Aygün Kəzimova məndən inciyəcək, yoxsa Namiq Qaraçıxurlu məndən inciyəcək, amma heç biri də inciməmişdi. Hətta mən onu deyə bilərəm ki, Namiq Qaraçıxurlu'nu bir aydan da artıq bütün televiziya kanallarında verilişlər o mövzulara görə çağırırdı. Və Namiq Qaraçıxurlu da hər deyirdi ki, hər dəfə verilişə gedəndə deyirdi ki, mən belə bir müsahibə vermişəm, mən heç düşünməzdim ki, mən belə bir müsahibə verərəm. Əslində, Zəhra, mən tam səmimi etiraf eləmək istəyirəm ki, hər ikisinə də qarşı böyük bir simpatiyam var. Mən də hər ikisinin xətrini çox istəyirəm. Xətri çox əzizdir ikisinin də və o qədər yaraşdırılan o iki məşhuru. Yəni, söhbət şəxsiyyətdən getmir. Yəni, sənət baxımından mən deyərdim ki, ən gözəl duet ortaqlarından biridir və günü bu gündə mən onların duetinə qulaq asıram. Dəfələrlə qulaq asıram, yenə qulaq asıram, doymuram. Yəni, o qədər sevildilər ki, həqiqətən də günü bu gün onları birlikdə o duetlərə görə məclisə çağıranlar yəni, var. Yəni, danışmaya-danışmaya belə bu insanlar yəni, bu da məclisə, əlbəttə, yəni, ona görə deyirəm ki, yəni, böyük bir simpatiyam var bu hər iki məşhura. O qədər, əsas səhnə adamlardır əslində, həm səmimidirlər. Yəni, başqalar kimi deyirlər, kimsə arxasınıza danışsınlar. Namiq Qaraçıxurlu da, Aygün Kəzimova da yetəri qədər sənətdə tanınırlar və çox işlər görüblər. O baxımdan mən bilmirəm niyə, amma çox istəyərdim ki, yenidən onlardan bir duet görək. Mən də istəyərdim. Ki, Aygün Kəzimova deyirsə, amma belə bir təklif olur. Təklif eləmişdi Aygün Kəzimova bir müddət əvvəl, amma Namiq Qaraçıxurlu da dedi ki, mən izləmişəm, mənə təklif eləyib dueti və yeni bir gözəl mahnı olanda biz bir araya gəlib o dueti gerçəkləşdirəcəyik. İndi bax, belə bir sual yaranır və istəyirəm sən də fikrini alın bu barədə Zəhra. Görəsən, aralarında gör neçə illərdir ki, soyuqluq var. Səncə bu soyuqluğa əsasən indi bir araya gəlsələr, həmin uğur yenidən qazanıla bilərmi? Mənə elə gəlir ki, onların elə yenidən bir araya gəlməsi özü bir səsküydü. Yox, mən əlbəttə səsküydü. Yəni, bizim üçün, tamaşaçılar üçün maraqlı gələcək. Amma mən keyfiyyətli işdən söhbət gedirdim. Yəni, mən onu daha çox istəyirəm görmək. Məncə olacaq, çünki əgər bugünə qədər etməyiblərsə, bu qədər gözləyiblərsə, deməli onların inandığı səsküyü doğuracaq, hələ ki mahnı yoxdur, ona görə eləməyiblər. Məncə seçəndə də eləsin seçəcəklər ki, o səsküyü doğursun. Çünki mən Aygün Kəzimovanın, yəni bir araya gəlmək gündəm xatirinə nələrsə elədiyinə inam eləməyib bugünə kimi. Hətta yadındadırsa, bir vaxtlar Faiq Ağayevlə duet oxumaq istəyirlər və Elçin Cəfərov onlar üçün bir mahnı yazmışdı. Amma sevməmişdi Aygün Kəzimova mahnını, eləcə də Faiq Ağayev mahnını bəyənmədiyinə görə dueti oxumamışdılar. Onlar çox yaxın dost olsalar da o dueti hələ də gerçəkləşməyibdi. Demək ki, ürəyinə yatan bir mahnı olmayıb ki, gerçəkləşməyib və həmin mahnını Rəhim Rəhimli oxumuşdu. Rəhim Rəhimli ifa eləyib həmin mahnını. Çünki Faiq Ağayev deyib, Aygün Kəzimovaya göndərib, Aygün Kəzimova deyib, mən bunu istəmirəm. Yox, təbii ki, bəlli məsələdir ki... Hansı mahnı idi o? Bir mahnı var idi, Bir Zamanlar mahnısı Rəhim Rəhimlinin. Aha, Bir Zamanlar. O mahnını istəməyiblər və oxumayıblar və ona görə mən inanıram ki, Aygün Kəzimova da seçəndə, bildəndə ki, bu mahnı bizim əvvəlki duetlərimiz qədər seviləcək, onda oxuyacaq o dueti. Yox, əlbəttə yüz özü bir biçəcəklər. Bu bəlli məsələdir. Mən də çox istəyirəm ki, elə bir seçim eləsinlər ki, həmin o uğurun davamı gəlsin. Çünki hər kəs o ikilini bax bu uğurla sevdi. Yəni, birlikdəliklərini sevdi. Məncə də hər ikisi sonradan nə qədər duet oxusa da, o duetin yerini vermədi. Vermədi, verməyəcək də. Çünki show biznesdə ən gözəl, mən deyərdim ki, birincilərdən də budur. Məncə də. Yəni, sonradan gələnlər nəsə eləməyə çalışdı, amma əlbəttə ki, onu yeni verə bilməz. Bax, bilsən niyə? Bax, məsələn, Pərviz Türkan, məsəl üçün, onlar illər öncə bir araya gəldi. Bu gün, məsəl üçün, artıq tələbatı deyirlər.
Amma gör Aygün Kazımov və Namiq Qaraçıqlı dueti günü bu gün də tələbatlıdır və günü bu gün də toylara dəvət olunurlar. Hətta təkcə Azərbaycanda yox, biz onları dünyanın bir çox ölkəsində, bir çox yerlərdə, Rusiyada bir çox yerlərdə birlikdə toyda görürük. Hətta yadımdadır, onlar dalaşmışdılar, qalmaqalları var idi. Sonra birlikdə videoları yayılanda o bu bir səs-küy olmuşdu ki, necə bunlar dalaşıblar, bir heç danışmırlar, bu qədər qalmaqallardan sonra toyda bir araya gəliblər. Yəni sənət üçün və onları sevənlər üçün onlar əhəmiyyət verməyiblər aralarında baş verən mübahisə. Bax, elə buna görə də deyirəm ki, bax, mən əminəm ki, biz necə istəyiriksə, bizi izləyən tamaşaçılar arasında da mən əminəm ki, bu ikisini sevənlər təbii ki, var və o insanlar da, bax, siz də istəyirsiniz ki, o ikili bir araya gəlsin və mən də buradan üzünü tuturam hər iki sənətçiyə, dəyər verir sizə və istəyirik ki, soyuqluğu qoyaq bir kənara. Yəni, əsl bir sənətkar olaraq, ikili sənətkar olaraq bir yenidən bu birlikdəliyi davam etdirəsiniz. Bunu çox istəyirəm. Yəni, belə deyək, Aygün Kazımova estradada öz sözünü demiş birincilərdəndir. Əlbəttə. Namiq Qaraçıxurlu da, yəni, kim nə deyir desin, mənim üçün meyxana aləmində Namiq Qaraçıxurlu birincidir. Yəni, mənim düşüncəmə görə, fikrimə görə, istəyimə görə, çox sevdiyim bir insan olduğuna görə mən belə düşünürəm. Ola bilsin, meyxanada başqa birincilər də var, olub, meyxananın təməlin qoyan insanlar olub. Təbii. Amma mən, necə deyim, meyxananı belə deyim, Namiq Qaraçıxurlu ilə bəlkə də tanımışam, dinləmişəm. Yəni, bunu etiraf edeyim, dinləmişəm. Ona görə də ikisinin bir araya gəlməyini çox istəyərəm. Çox istəyirik və əminəm ki, bilirik ki, siz də bizi izləyirsiniz və bizim bu istəklərimizi və ən əsası tamaşaçıların bu istəklərini reallaşdırın və o anı bizə yaşadın deyirik və Zəhra, vaxt bitdi. Və biz artıq sadəcə 3 mövzunu müzakirə edə bildik bugün. Mən əminəm ki, tamaşaçılar darıxmadı. Məncə də biz darıxmadıq, siz də darıxmadınız. Sabah eyni vaxtda görüşmək ümidilə. Sağ olun, salamat qalın. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr.